heç kəsdən asılı deyil. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində hüquq mühafizə orqanlarının gənc əməkdaşlarının müstəqilliyimiz əbədidir, daimidir, dönməzdir mövzusunda birinci forumu keçirilib. Bildirilib ki, bugün ölkədə aparılan islahatlarda gənclər siyasətinin önə çəkilməsi və onların inkişaf etdirilməsi mühüm yer tutur. Elə bu baxımdan müxtəlif dövlət qurumlarında çalışan işçilərin yarısından çoxunu gənclər təşkil edir. Müstəqilliyimiz əbədidir, daimidir, dönməzdir mövzusunda hüquq mühafizə orqanlarının gənc əməkdaşlarının birinci forumunun iştirakçıları Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət etdilər. Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində keçirilən forum əvvəlcə ümummilli lider Heydər Əliyevin və ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını qurban verən qəhrəman vətən övladlarının xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi və dövlət himninin səsləndirilməsi ilə başladı. Sonra film nümayiş olundu. Forumun məqsədi ümummilli lider Heydər Əliyev tərəfindən təməli qoyulan, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən uğurlu daxili və xarici siyasətə, o cümlədən müstəqilliyin, dövlətçiliyin və təhlükəsizliyin etibarlı qorunması işinə ölkənin hüquq mühafizə orqanlarında xidmət edən gənc əməkdaşların töhfə vermək əzminin daha da yüksəldilməsi, ölkədə sabitliyin, dövlət və iqtisadi təhlükəsizliyin, ictimai qayda və asayişin, həmçinin dövlət-vətəndaş həmrəliyinin etibarlı təmin olunması sahəsində hüquq mühafizə orqanlarının qarşılıqlı fəaliyyətinin səmərəliliyinin artırılmasıdır. Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Fuad Ələsgərov diqqətə çatdırdı ki, bugün gənclər Azərbaycanda dövlət siyasətinin fəal iştirakçısı və aparıcı qüvvəsidir. Hazırda hüquq mühafizə və xüsusi xidmət orqanlarında çalışan əməkdaşların yarısını gənclər təşkil edir və onların sayı ilbəil artmaqdadır. Hər bir ölkədə dövlətçiliyin, müstəqilliyin daha da möhkəmləndirilməsi, gələcəyin etibarlı təminatı üçün sağlam gəncliyin olması vacib şərtdir. Sağlam gənclik isə ilk növbədə vətənini sevməli, dövlətinə, xalqına, bayrağına sadiq olmalıdır. Bugün ölkə gəncliyinin timsalında bacarıqlı və istedadlı nəslin yetişdiyini müşahidə edirik. Gənclərin inkişafı onların həyatının, dövlət quruculuğunun bütün sahələrində, o cümlədə hüquq mühafizə sahəsində, hərbi xidmətdə böyük uğurlar qazanması qürur verici haldır. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev bildirdi ki, bugün Azərbaycan gəncliyinin ümumi dünya görüşünün vətənpərvərlik, azərbaycançılıq, dövlətçilik, dünyavilik, humanizm prinsipləri əsasında formalaşdırılması əsas meyara çevrilib. Baş prokuror Zakir Qaralov isə vurğuladı ki, bugün bütövlükdə Azərbaycan gəncliyi, o cümlədən hüquq mühafizə orqanlarında xidmət edən gənc əməkdaşlar qarşısında ölkənin müstəqilliyinin və ərazi bütövlüyünün qorunması kimi ciddi vəzifələr durur. Hazırda ölkə siyasətinin əsas istiqamətlərindən birini də məhz ixtisaslı peşəkar kadrların yetişdirilməsi təşkil edir. Ölkədə həyata keçirilən islahatlar vergi sisteminə də müsbət şəkildə təsir göstərir. Vergilər naziri Mikayıl Cabbarov dedi ki, keçirilən forum həm hüquq mühafizə orqanlarında çalışan gənc kadrların formalaşması, onların potensiallarının gücləndirilməsi, həm də ki, birgə əməkdaşlığın inkişaf etdirilməsi baxımından mühüm əhəmiyyətə malikdir. Daxili İşlər Nazirinin müavini İsmət Əliyev diqqətə çatdırdı ki, daxili işlər orqanlarının və daxili qoşunların Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olmuş 1695 əməkdaşından və hərbi qulluqçusundan yarıdan çoxu məhz gənclərdir. Milli qəhrəman Sahil Məmmədov gənclərin inkişafı baxımından forumun əhəmiyyətli olduğunu dedi. Forumda müxtəlif orqanlarda çalışan gənclər çıxışlarında dövlət müstəqilliyimizin qorunması və ölkəmizin daha da inkişafı üçün əzmlə çalışacaqlarını bildirdilər. Bəzi daxili və xarici qüvvələrin, ayrı-ayrı destruktiv elementlərin respublikamızda vəziyyəti gərginləşdirmək, sabitliyi pozmaq cəhdləri də qeydə alınır. Lakin həmin dairələr bilməlidir ki, onlar öz məkirli niyyətlərinə heç zaman çata bilməyəcəklər. Çünki həmişə qarşılarında vətəninə, xalqına və prezidentinə sadiq olan Azərbaycan gəncliyi, ilk növbədə isə bizi, hüquq mühafizə orqanlarının gənc əməkdaşlarını görəcəklər. Qürur duyuruq ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev biz gənclərə dövlətimizin qorunmasına etibar edib. Bizə göstərilən etimadı doğrultmaq üçün daim yorulmadan çalışmalı, milli dəyərlərimizi qoruyub saxlamalı, müstəqilliyimizin daimiliyini, əbədiliyini qorumalı, vətənimizə, millətimizə və prezidentimizə ən sadiq vətəndaşlar olmalıyıq. Bugün istər dövlət başçısı möhtərəm İlham Əliyev cənabları və istərsə də ölkəmizin birinci vitse prezidenti Mehriman xanım Əliyeva tərəfindən yüksək diqqət və qayğı ilə əhatə olunan biz,
Azərbaycan gəncləri həqiqətən şanslı gənclərik. Ölkəmizin inkişaf dinamikası biz gənclərin məsuliyyətini daha da artırır. Bizdən daha vətənpərvər, savadlı, yaradıcı, sağlam olmağı, ölkəmizin müstəqilliyinin və suverenliyinin qorunmasında daha da qətiyyətli olmağı tələb edir. Dövlətin yüksək qayğısını hiss edən Azərbaycan gəncliyi, öhdəsinə düşən vəzifələri həmişə layiqincə yerinə yetirməklə ölkədə gedən proseslərin daim önündə olmuşdur. Gənc nəsil Azərbaycan Respublikasının ictimai-siyasi, sosial-iqtisadi və mədəni həyatında fəal iştirak etməklə beynəlxalq miqyaslı tədbirlərdə ölkəmizi uğurla təmsil edir. Daha sonra Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə forum iştirakçıları adından müraciət qəbul edildi. Möhtərəm cənab Prezident, qətiyyətli addımlarınız və düşünülmüş siyasətiniz sayəsində dövlətimiz müstəqilliyi və ərazi bütövlüyü əleyhinə olaraq pozculuq işlərinin qarşısı hər zaman alınmışdır. Bununla belə, məkirli qüvvələr öz çirkin məqsədlərinə çatmaq üçün yenidən cəmiyyətdə çaşqınlıq yaratmağa, dövlət idarəçilik sisteminə etimadı sarsıtmağa çalışırlar. Təxribatçı dairələr hüquq-mühafizə orqanlarının, eləcə də ayrı-ayrı vəzifəli şəxslərin və əməkdaşların fəaliyyətinə təsir göstərmək, qurumlar arasında ixtilaflar yaratmaq, əməkdaşlar haqqında təhdidlər səsləndirməkdən çəkinmirlər. Əminliklə bildiririk ki, düşmən qüvvələrin bu niyyətlərinə çatması mümkün deyil. Ona görə ki, onların qarşısında sizin ölkəmizdə təhlükəsizliyin və ictimai asayişin təmin olunmasını etibar etdiyiniz hüquq-mühafizə orqanları, o cümlədən onların vətənpərvər, dövlətinə və xalqına sadiq gənc əməkdaşları dayanmışdır. Böyük zəhmət hesabına ölkəmizdə əldə olunmuş sabitliyin, əmin-amanlığın və firavanlığın qorunmasına görə məsuliyyətimizi dərindən dərk edirik. Biz gənclər vətənimizin daha da çiçəklənməsi və müstəqilliyimizin möhkəmləndirilməsi uğrunda apardığınız mübarizədə hər zaman sizin yanınızdayıq.